1997-ci il aprel ayının 7-sində 8 nəfərdən ibarət xüsusi təyinatlı kəşfiyyat qrupu xüsusi tapşırıqla düşmənin arxasına göndərilir və təmas xəttindən təxminən 40-50 kilometr irəliləyərək tapşırığı yerinə yetirir. Bu çox vacib bir əməliyyat idi, amma geri qayıdarkən təsadüfən düşmən tərəfindən aşkarlanır və mühasirə şəraitində müxtəlif manevrlər edərək 3 gün döyüşürlər. Əməliyyatın məqsədi, deməli onu indi də açıqlamaq düzgün deyil. Bu xüsusi təyinatlı qruplar döyüş tapşırığını yerinə yetirirdilər. Xüsusi təyinatlı hərbi hissə birbaşa Müdafiə Nazirliyinə tabi olan hərbi hissə idi. Həmin döyüşlər gedən zaman xüsusi qurğularla düşmənin radio danışıqlarından nə baş verdiyini müəyyənləşdirmək mümkün olur. Xüsusi maşın aparmışdı o ermənilərin danışıqlarını izləmək, qulaq asmaq məqsədi ilə və gündə bir 3 dəfə mən Müdafiə Nazirinə məruzə edirdim həmin ərəfədə. Alınan məlumatlardan bəlli olur ki, mühasirədə olan kəşfiyyatçılarımız ermənilərə çox ciddi zərbələr vururlar. Və bunlar mühasirəyə düşməkləri, sonra bir neçə dəfə mühasirəni yarıb yenə mühasirəyə düşməkləri, nə qədər onlar düşmənə müqavimət göstərərək onları qırırdılar. Çavuş Aqil Əhmədov ağır yaralanaraq huşsuz vəziyyətdə əsir götürülür. Hər birimiz öz vətənimiz üçün, millətimiz üçün, torpağımız üçün, bayrağımız üçün istənilən an canımızdan keçməyə hazır idik həmin ərəfədə. Və bunu qrupum, komandirim başda olmaqla bunu 97-ci ildə sübut elədilər. Qəhrəmancasına özlərini partlatdılar və şəhid oldular, şəhidlik zirvəsinə yüksəldilər. Həmin vaxt mən qrupda ağır yaralandığımdan o şərəf mənə nəsib olmadı. Əslində mən də istəyərdim, mən də onlarla bir gün, məsələn, yaralanmadan hərəkətdə olsaydım, mən də onlarla bir yerdə partlamış və bu şəhidlər xiyabanda basdırmış olardım. Düşmən kəşfiyyatçılarımızın bu igidliyini öz əsgərlərinə nümunə göstərirlər və onları hərbi qaydada ehtiramla dəfn edirlər. Yalnız 6 aydan sonra, oktyabrın 14-də Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevin səyi nəticəsində onların cəsədləri alınır və 2 gün sonra Bakıda 2-ci şəhidlər xiyabanında dəfn edilir. Qorunacaq qanımızla torpağının hər qarışı, qələbənin yolu çətin, var sevinci, var göz yaşı, azadlığın heykəlidir, şəhidlərin məzardaşı, vətən odlu ərənlərin əsir yeməz uğrunda can, qoy var olsun qazandığın bu istiqlal Azərbaycan.
Ağır yaralanaraq huşsuz vəziyyətdə əsir düşən Çavuş Aqil Əhmədova düşmənin dırnaq arası məhkəməsi güllələnmə hökmü çıxarır. 23 ay ölüm hökmü altında saxlayaraq ona ağır işgəncələr verirlər. Uzun sürən danışıqlardan sonra onu erməni əsiri ilə dəyişmək mümkün olur. Leytenant Ağayev Elxan Ataxanoğlu, Leytenant Yarəhmədov Vüqar Rzaxanoğlu, Çavuş Rzayev Anar Üzeyiroğlu, Çavuş Mustafayev Dinar İbrahimoğlu, Çavuş Həsənov Akşin Əlioğlu, Çavuş Ələkbərov Nizami Səfioğlu, Çavuş Cavadov Fariz Şamiloğlu, Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyevin 24 iyun 1998-ci il tarixli fərmanı ilə Azərbaycan bayrağı ordeni ilə təltif olunurlar. Onların arasında yeganə ailəli olan Leytenant Vüqar Yarəhmədovun ölümündən 2 ay sonra oğlu dünyaya gəlir. Adını Vüqar qoyurlar. Vüqar Rzaxan oğlu Yarəhmədov 4 avqust 1977-ci ildə Bakı şəhərində anadan olub. 1981-ci ildə Türkmenistan SSR-nin Çelikən şəhərində orta məktəbin birinci sinifinə gedib. 7-ci sinifə qədər həmin məktəbdə oxuyub. Təhsilini 1988-ci ildə Bakıda, Xətay rayonundakı 59 saylı məktəbdə 8-ci sinifdən davam etdirir. 1991-ci ildə orta məktəbi bitirən Vüqar həmin il Bakı Ali Hərbi Məktəbinə daxil olur. Sonra təhsilini Rusiyanın Ryazan Ali Hərbi Məktəbində davam etdirir. Təhsilini başa vuran Vüqar Azərbaycana qayıtdıqdan sonra xüsusi təyinatlı qüvvələrdə xidmət edir. Həyata gələndə atamı görməmişəm. Onlar döyüş yoldaşları ilə birlikdə igidlikcəsinə şəhid olmuşdular. Lakin görməsəm də həmişə onların göstərdikləri, igidlikləri eşidə-eşidə böyümüşəm. Nəinki mən, bütün Azərbaycan xalqı belə igid oğullarla fəxr eləməlidir. Bundan öncə də olub belə bir hadisələr, bundan sonra da olub, olacaqdır inşallah. Mən bugün Azərbaycan Texniki Universitetinin 3-cü kursunda təhsil alıram. Uşaqlıqdan böyüyəndə düzdür, atam olmayıb. Amma ki, atamın əz xatirəsi, ruhu həmişə mənim yanımda olub. Məni heç vaxt tək qoymayıb. Buna görə də elə bir çətinliyim olmayıb. Anam, babam, nənəm, onlarla böyümüşəm. Mən atamla fəxr edirəm. Nəinki atamla, onunla birgə olan döyüş yoldaşları ilə fəxr edirəm. Anar Üzeyiroğlu Rzayev 3 iyul 1975-ci ildə Sumqayıt şəhərində anadan olub. 1983-93-cü illərdə Sumqayıt şəhər 28 saylı orta məktəbdə təhsil alır. Uşaqlıq illərindən yaradıcılığa meyli olan Anar şeirlər yazırdı. Həm də gözəl rəssamlıq qabiliyyəti var idi. Hacı Zeynalabdin Tağıyev adına Sumqayıt Sənaye Kollecində təhsil aldıqdan sonra Sumqayıt Sənaye Universitetinə daxil olur. 1995-ci ildə hərbi xidmətə çağırılır. Hamı ona çox hörmət eləyirdi, çox sevimli uşaq idi. Dosta, tanışa, qohuma, əqrabaya o qədər mehriban idi.
Əgər bir nəfər gecə axşam gec gələrdisə, oturub onu gözləyərdi ki, o gəlməmiş yatmazdı ki, gəlsin, çıxsın, ya atasımı, ya dayısımı, ya əmisimi, kimsə belə gözləyərdi ki, ana, o gəlsin, çıxsın evə, sonra geçsin, yatsın. O qədər belə ürəyi xoş, çox mehriban, səmimi uşaq idi. Hərbiyə meyli çox idi. Çağırış gəldi, dedi, mən anabacı erməni əlindədir. Mən burada yaşaya bilmərəm. Mən gedirəm orduya. Mart ayı idi, dedi, Novruz bayramına yaxın idi. Novruz bayramına yaxın idi. Dedim, anar, Novruz bayramda gələrsən, dedi, gələcəm. Biz gözlədik, gəlmədi. Haradasa bir iki ay keçdi üstündən. İki aydan sonra Dinarın qohumları bizə gəldi. Mən sual verəndə dedi, ay qız, sən xəbərin yoxdur. 7 uşaq kəşfiyyata gediblər, qayıtmayıblar, itkin düşüblər. Onda biz başa düşdük ki, dostlar sağ olsunlar. Anarın şəklini xalçıya toxutdurublar. Bu da bir təsəllidir ana üçün. Tez-tez, bax beləcə, sığallayır xalçanı. Elxan Ataxan oğlu Ağayev 7 iyun 1973-cü ildə Bakı şəhərində anadan olub. 1980-ci ildə Bakı şəhər 10 saylı məktəbə daxil olur və 1988-ci ildə həmin məktəbin 8-ci sinifini bitirir. Həmin il 80 nömrəli texniki peşə məktəbinə daxil olur və 3 il orada təhsil alır. Hərbi komissarlığa müraciət edərək 1992-ci ildə hərbi xidmətə yollanan Elxan Qarabağ müharibəsində iştirak edir. Ağdərənin azad edilməsində göstərdiyi xidmətlərə görə komandanlıq tərəfindən qol saati ilə mükafatlandırılır. Müxtəlif istiqamətlərdə erməni işğalçılarına qarşı döyüşlərdə iştirak edir. Atəşkəsdən sonra isə hərbi təhsil almaq üçün Türkiyəyə göndərilir. Təhsilini başa vurub geri qayıdan Elxan Ağayev leytenant kimi xüsusi təyinatlı hərbi hissədə xidmətini davam etdirir. Mən Sovet dövründə SSR-in KGB-nin sərhəd qoşunlarında qulluq eləmişəm. Qulluq da olub Qarabağda elə qadrotda olmuşam. 2 dəfə 88-90. 2 dəfə anamla atam gələndə yanıma Elxanı da götürüb gəlmişdi mənim ya. O vaxtdan elə deyirəm, ondan da qabaq çox silah sursata meyilli uşaq idi. Yəni şəkillərini gətirirdi mənə, göstərirdi. Elə orada da jivo görəndə, diri görəndə bu avtomatı, pistoleti, bu qranatomyotu, snayperski vintovkanı çox belə yəni laf həvəsləndi. Mənim 88-də elə gələndə bu elə bir yaşı var idi bunun əskəriyə. Sonra bu Qarabağ məsələsi başladı qızışmağa. İl məhəlləyə tez-tez məndən böyük uşaqlar, ondan böyük uşaqlar silah sursatla vaxtı könüllülər qayıdırdılar evə, 5 gün, 3 gün dincəlirdilər, təzdən qayıdırdılar. Bu onları görəndə lap əvəsləndi, dedi, biz vətən əldən gedir, getdi. Doxsan 94-cü ildən sonra bu yaxçı xidmətinə görə, yaxçı qulluq elədinə görə Azərbaycan hökuməti bunu Türkiyəyə təhsili davam elətdirməyə göndərdi. Neçə ildən sonra təhsili tam bitirəndən sonra bu təzdən Azərbaycana qayıtdı. Kiçik leytenant rütbəsi ilə. Yenə də bu xüsusi təyinatlılarda bir rota komandiri kimi bunu təyin eləmişdilər. 31 mart evdən çıxdı. Evdən çıxdı da uşaqlar dedi, o biraz yubandı, maşına geç çatdı. Yəni bunlar gedəndə təməz xattına gedəndə o geç çatdı. Yəni şu bora keçdi, orada təlim oldu. Biz bilmirdik. Biz bildik bir aydan sonra ki, bunlar
keçiblər içəri, yoxa çıxıblar. Sonra Azərbaycan hökuməti Qırmızı Xat Cəmiyyəti vasitəsi ilə 6 aydan sonra biz meyitləri dəyişdirə bildik. Dinar İbrahimoğlu Mustafayı 25 fevral 1977-ci ildə Ermənistan SSR-nin Krasnosel rayonunun Gölkənd kəndində anadan olub. O, 5-ci sinifdə oxuyanda erməni daşnaqlarının işğalçılıq siyasəti nəticəsində ailəsi ilə birlikdə doğma kəndlərini tərk edir və Şəmkir rayonunun Ələsgərli kəndinə pənah gətirirlər. Dinar 1994-cü ildə bu kənddə orta məktəbi bitirir. 1995-ci il iyunun 30-unda həqiqi hərbi xidmətə yollanır. Biz Şəmkirə köçüb gələndə o qərtə o müharibəyə getməyə həvəskar idi ki, qonşumuzun uşaqları əsgərikdir, onlara güllə gətirmişdi. O güllü ipət düzüb qrəvətinə başından asmışdı. Belə-belə iriləri də vardı, belə-belə xırda-xırda qırmalar da vardı. Özü tönək düzətmişdi. Biri bir yuxu danışdı. Deyir, abba, deyir, bir yuxu gördüm. Deyirim, nə gördü? Deyir, yuxumda gördüm ki, televizorda deyirlər, Dinar qəhrəmancasına həlak olub. Onda məndə bir qorxu yarandı. Ondan sonra bayram dəldi. Deyirim, deyirlər, bayramda öydə olan 7 il öylərində olur. Bizim evlərində olur da, bizim qara qoyunu diləcək, deyirəm mən. Onda biraz söndüm, deyirim Allah sana şükür, o yalan sözdü, yuxu yalandı, Dinar gəldi daha, 7 il Dinar gəlib gedəcək önümüzü. Sən demə Dinarımın axırıncı iliymiş, ay sana qurban. Axırıncı gəlişiymiş Dinarımın, ondan axır gəliş. Ondan sonra mən el ağlayırdım, deyirdim Allah, mən niyə ağlayıram ki, nə cür ağlayıram, mənim uşaqlarım oxuyublar, hamısı yaxşı. Sən demə onda Dinar yoxdur, mən bilmirəm. Ana bilmir, ananın ürəyi bilir ki, oğlu yoxdur. Ana ağlaya-ağlaya o çöllərdə ot yığmaq edirik, kartof soxalamaq edirik. Aprel ayının 28-i, 29-u, sən demə Dinar aprelin onundan yoxdur. Havarımız yoxdur. Anası Dinarın qışda giydiyi ağ rəngli hərbi maskalanma xalatını saxladığını deyir. Balam bu geyimi yudurtmaq üçün gətirmişdi. Vəsiyyət eləmişəm, bu parçadan mənə kəfən tiksinlər deyir. Nizami Səfioğlu Ələkbərov 1978-ci il yanvar ayının 7-sində Ağdam rayonunun Quzanlı kəndində anadan olub. 6 qardaşın ən kiçiyi idi. 1982-ci ildə Quzanlı kəndində orta məktəbin 1-ci sinifinə daxil olur. 1992-ci ildə həmin məktəbi bitirir. 1995-ci il iyul ayının 27-sində hərbi xidmətə yollanır. En saylı, xüsusi təyinatlı hərbi hissədə xidmət edir. İndi ölüm qabanınızdan, mən nizamını harada gördüm, sizlə belə adınız da qurban olum. Harada gördüm ki, mən nizamı haqqında da danışam. Nizamı çalmam kimi qalxıb durub orada qurban olduğumun yanında. Nizami ilə mənim 6 yaş fərqim olsa da, biz bir evdə böyümüşük, o mənə qardaş kimi idi. Nizaminin hərəkətləri, yerişi, duruşu, yəni o heç cür mənim gözümün qabağından getmir. Nəsə bir məclis olanda məni öz yanına çəkərdi həməşə, hara gedərdi özü ilə aparardı. Yəni kətdə çox xətirli hörmətli olan idi, belə çox istənilən insan idi, istəyir qardaşları tərəfindən, istəyir bacıları tərəfindən, atana tərəfindən. Yəni qonum, qonşu, hamı onun xətirini çox istəyirdi, çox ürəkli idi. Yəni heç nədən çəkinim, geri qalım, yəni belə şeyləri yox idi. Zəhmətkeş idi. Mənim xüsusi təyinatda qulluq eləməyimin, kəşfiyyatda qulluq eləməyimin birinci səbəbkarı Nizami olub. Mən Nizamidən sonra getdim həmin hərbi hissədə, öz könüllü qulluq elədim. Bəlkə də qisas dalınca getmişdim, nə bilim, öz arzularım var idi.
gələcəkdə qismət olar, nə vaxt tapşırıq gələr, nə vaxt döyüş əmrli verər, biz canla, başla Nizami kimi oğlanların qanını almağa hazırıq, qoymarıq onların qanı yerdə qala. Heç vaxt, yəni mən şəxsən öz adımdan deyirəm, öz kəndimin cəmatının, yəni öz quzanının adından, Azərbaycan xalqının adından deyirəm ki, yəni biz heç vaxt qoymarıq şəhidlərimizin qanı yerdə qalsın. Akşin Əlioğlu Həsənov 27 yanvar 1977-ci ildə Bərdə rayonunda Piyadalar kəndində anadan olub. 1984-cü ildə Piyadalar kənd 8-lik məktəbinin 1-ci sinifinə daxil olur. 1992-ci ildə həmin məktəbi bitirir. Həmin il Bərdə şəhər 105 saylı texniki peşə məktəbinə daxil olur. Təhsilini başa vuran Akşin 1995-ci ildə həqiqi hərbi xidmətə çağırılır. Ən çox musiqiyə yox, rəsm çəkərdi. O da ən çox çəkərdi hərbi nəsə də hərbiyə aid. Avtomat, əlinə bir qarğı da keçəndə ona məftildən zada nəsə bağlayıb uşaqlığından. Deyirdi, avtomat qayırıram, avtomat atacağım, topu atacağım, planiyot atacağım, tank sürəcəm. Belə-belə şeylərə marağı var idi. O, heç biri hansı işləri görürlər, hara gedirlər, nə iş görür, hansı qrupadadır. Bu haqda heç bir söz demirdi. Bir kəlmə də olsun ondan, öldürsəydin gənə bir kəlmə söz danışılsın, adam da öldü. Keşfiyyata gedirmiş, gedir, tapşırığa yerini yetirirmiş, gəlirmiş, bunlar nə iş görürmüş. Bunu o deyir, bir balaca boy var, dam dolusu toy var. İndi bunun özü balaca olduğuna baxma, yaşı az olduğuna baxma, bunun gördüyü işlərdən danış. Mən nə bilim, bu hansı işləri görür, hara gedir. Sonra heç ölüm xəbərini yenə də hərbi hissədən vermədilər və demədilər. Qırmızı Xaç Komitəsinə ərizə yazdıq, müraciət. Bakıya çağırdılar məni, getdim. Necə, 2 ay, 3 ay keçmişdim. Orada getdik. Orada dedilər ki, bəs belədir, biz də istəyərdik ki, yaxşı xəbər verək sizə. Ancaq yaxşı xəbər verə bilmirik. Bu uşaqlar sizə yox, elə bir dövlət üçün hələ sizdən də xeyirlidir, əzizdir. Bu döyüş tapşırığı yerinə yetirərkən həlak olublar. Nə vaxt prezidentimiz alacaq, onda da sizə təhvil verəcək. Da bu el üçün, vətən üçün gedən oğuldan ötürü, durub torpaq üçün gedib, başqa iş üçün gedib, bundan ötürü. Ya pis olasan və yaxud da ki, ağlayıb sıtqiyasan, ya kimisə yanında utanasan, xəcalət çəkəsən. Bu yoxdur. Demək, belə oğullarına fəxr eləmək lazımdır. Bir ziyarət yerimiz var, bir görüş yerimiz var, bir təsəlli yerimiz var. Gedib orada görüşürük, o 7 valideyn, 7 ana. Görüşürük, orada söhbət eləyirik, dərdləşirik, təzədən o oğullar bizi birləşdirib olmuşuq, biz 7 oğlun anası. Bizim üçün fərqi yoxdur. O 7 oğul elə bilir ki, hamımızın 7 oğlumuz var. O 7 oğul hamımızın, 7 ananın 7 oğlu. Onların qəhrəmanlığı bizdən ötürü milli qəhrəman yox, ən əvəz edilməz bir qəhrəmanlıqdır. Ancaq bu 20 ildə, 21 ildə bizim bu uşaqların yoldaşları, döyüş yoldaşları, hərbi hissədə olan uşaqlar, komandiri, şəxsən də Baxışov Xətai. Heç hələ indiyə qədər elə bir vaxt olmuyor ki, biz valideynlər bunların şəhid olduqları gündə, 10 apreldə, sonra 20 yanvarda da dəfn olunduqları gündə, 16 oktyabr, həmişə yığışırıq bir yerə. Heç bir vaxtı biz nə cür olursun onları, bizdən qabaq da, elə olub bizdən qabaq gəliblər. Fariz Şamiloğlu Cavadov 10 sentyabr 1975-ci ildə Cəbrayıl rayonunun Çaxırlı kəndində anadan olub. 1982-ci ildə qonşu Mehdili kənd orta məktəbində 1-ci sinifə gedir və 1992-ci ildə həmin məktəbi bitirir. 1993-cü ildə
hərbi xidmətə çağırılır. Fariz mənim soğuk beşiğim idi. Fariz yaxşı balı idi. Buraya təmiz balı idi. Atı yanıya yanan balı idi. Qoçaq balı idi. Onun o tərəf namazını mən itidim. Elə hələ də yadımdan çıxmır ki, onun oldu. Harada itidim onu. Qonşu vardı, o gəldi ki, gəlirlər səndən ötün əsker aparmağa. Dedi, güldü, dedi, buydu oradan deyirsən. Dedim, Fariz gülmə, nənə sana qurban. Gedək atlayaq, İranı keçək. Gedək harada toxlayaraq, orada sənin qardaşın apar. Qardaşların yoxdur, arazın qırağındadır. Dedi, yox, gəliblər gedəcək. Gəliblər gedəcəm də, nələ darbazanı açdılar, götürdülər qapıdan. Elə qaldım ki, Allah, buna niyə mən bir loxma çörək vermədim? Elə bir dürmək bir köydüm, yeyib gedəyirəm. Çıxdı, getdi. Ara qarışmışdı. Mən Farizə dedim ki, Fariz, ara qarışıbdır, keçək arazdan gedək, sonra yola salarım, gedərsən əsgərliyə. O isə bayanqamatçilərin gəlişini eşidən kimi geyinib çıxdı, mən gedirəm əsgərliyə. Sonra bu balam gəldi yanıma, dedim ki, bəs əvəz Farizə apardılar. Dedi, nənə, yenə bir yerə toxlayarıq, gedərəm də alacaq. Onun arxasından da mən gəldim, Biləcərdə taxtıq, görüşdük, orada yola saldım. Orada müşüqə düşdülər onlar orada. Sonra da Ağdam rayonuna səfərbər olundu. Oradan isə Füzuli rayonuna səfərbər olundu. Orada axıra qədər də Füzuli rayonunda xidmət elədi. Girmir yuxuma, bax bilmirəm, niyə girmir, niyə girmir, bax elə deyirəm. Yastığı qoyuram başımın altına, deyirəm, ay Fariz, gir yuxumadan, elə yuxu da səni görüm. Heç görümür, tək bircə dəfə çoxdan görmüşəm ki, kətdə qara paltarda, əynində kələsərin böyründüydü. Kələsərin qırağından çıxdı, gəldi əndən bəri. Ta ondan bəri heç girmir yuxum. Bilmirəm, niyə girmir, onu da Allah bilər, özü bilər, nə bilər. Səhər ertə dururdu, görürdüm ki, torbaya zədi, torpağı yığıb, bağlayıb ağaçdan, tap-patap. Deyirdim, ay Fariz, nədir qadalım, tap-patap qoymuşsun yataq. Dedim, nənə, örgənirəm da, nənə, örgənirəm. Fariz haqqında mən çox deyə bilərəm, çox tərifləyə bilərəm, ancaq hər şey real olmaq üçün, düzgün olmaq üçün onu deyim ki, hər birimiz vətənə xidmət eləməyə borçluyuq. O da Farizin borcuydu, getdi, ancaq qismət belə gətirdi. O, dövlət tapşırığının yerinə yetirən zaman şəhid oldu. Dövlətin tapşırığına əməl elədi. İndi o haqda mən deyə bilmərəm, möhtərəm Ulu Öndər Prezidentimiz Heydər Əliyev qardaşımın toyunda iştirak elədi. O haqda da ona biz orada məlumat verdik. İndi bizə başsağlığı verdi. Əhmədov Aqil Mürsəloğlu 1976-cı il aprelin 23-də Zaqatala rayonunda anadan olub. 1982-ci ildə Zaqatala şəhər 5 saylı natamam orta məktəbin 1-ci sinifinə daxil olur. 1991-ci ilədək burada təhsil aldıqdan sonra Balakən rayonunun Katıx kəndində yerləşən Surağat Qurbanov adına 1 saylı tam orta məktəbin Riyaziyyat, fizika təmayüllü sinfində təhsilini davam etdirir. 1993-cü ildə bu məktəbi əla qiymətlərlə bitirib, Rusiyanın Dağıstan Respublikasında ali məktəbə daxil olur. Hərbi xidmətə çağırıldığına görə təhsilini yarımçıq qoyub hərbi xidmətə yollanır. 1995-97-ci illərdə xüsusi təyinatlı hərbi hissədə xidmət edir. Əsirlikdə olduğum müddətdə bir çox insanlar gəldi orada mənimlə sorğu-suallar elədi. Mən onu heç unutmuram ki, bir gün bir yaşlı erməni polkovniki gəldi və içəri girib mənə dedi ki, mən ümumiyyətlə sənə orada hansı təlimlər keçdiyini,
hansı silahlardan istifadə elədiyinizi və nə məqsədlə gəldiyinizi soruşmuram. Sadəcə sənə bir sualım var ki, siz hərbi hissədə nə siyasi təlimi, nə siyasi tərbiyəsi alırsınız ki, bax belə gözünüzü qırpmadan belə vətən uğrunda canınızı fəda eləməyə hazır oldunuz. Bax məni maraqlandıran odur ki, sizin orada keçdiyiniz dərslər nədən ibarət olub? Lazım gələrsə, ayaq üstə olan Azərbaycan qardaş evladları ilə, Azərbaycan oğulları ilə bir yerdə ehtiyac olarsa, indən beri Ali Baş komandanımızla belə komanda versə, birinci komandada torpağımızın işğaldan azad olunması, bu şəhidlərin, buradakı bütün şəhidlərin qanının yerdə qalmaması, naminə yenidən canımızı verməyə hazır. Yaddan çıxmırlar onlar. Onlar bizim ürəyimizdədir və mən sevinirəm ki, artıq bunları bu kəşfiyyat qrupu qəhrəmancasına həlak olan kəşfiyyatçılarımız Naxçıvanski hərbi liseyin dərsliyinə salınıblar. Çox qürur vericidir və mən çox sevinirəm. Və əminəm ki, indi çəkilən filmlər, mahnılar olacaq və qəhrəmanlarımızı biz yaddan çıxartmalı deyilik. Daim onlar bizi ilə yaşamalıdırlar. Biz yaşatdırmalıyıq onları. Yarandan gündən bəri nələr gördün bu dünyada, əsarətə sinə gərdin, baş eymədin heç vaxt yada. Zəfər dolu tarixin var, dastanlaşır qayalarda, azadlığın yollarında alovlandın zaman zaman. Qoy var olsun qazandığın bu istiqlal Azərbaycan. Mezardaşı vətən odlu ərənlərin əsir yeməz uğrunda can. Qoy var olsun qazandığın bu istiqlal Azərbaycan. Dərgahına qəhrəmanlar diyarsan, alqış deyir sənə cahan. Qoy var olsun qazandığı bu istiqlal Azərbaycan. Qoy var olsun qazandığı